Və mən qonağımızı sizə təqdim edeyim. Daxili İşlər Nazirliyi Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinin mətbuat katibi Ömər Xıdırov bugün bizimlədir. Xoş gəlmisiniz Ömər bəy, xoş gördük sizi. Xoş gördük. Dinləyicilərimizə salamlayırıq. Bəli, elə birinci istərdim ki, Ömər bəy, bu situasiyalarda, bu məqamlarda sürücünün psixoloji durumu qərar verməyə nə qədər təsir göstərsin? Birinci bundan başlayaq və müşahidələr ən çox nəyi göstərir? Təbii ki, Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzi olaraq hər zaman müşahidələri aparırsınız, məsələləri, yolları diqqətdə saxlayırsınız, nəzarətdə saxlayırsınız. Bəzən elə qaçılan qəzalar olur da, deyək ki, Allah göstərməsin, bir saniyə söhbəti də olur, amma qəza baş vermir. Yəni burada sürücünün maksimum diqqətli olması və yaxud da deyək ki, piyada da burada böyük rol oynaya bilər. Yəni piyadanın ayıq-sayıq olması, dörd göz olması, belə bir söz var. Deyək, iki göz yox, dörd göz olmaq lazımdır. Gələn maniyəni hiss eləmək, duymaq. Varmı belə görüntülər? Yəqin ki, var və necə qiymətləndirirsiniz bizim sürücülərimizi və piyadalarımızı bu nöqtədə? Mən əvvəlcə bu danışdığımız mövzu var ki, qəza baş verərkən və yaxud baş verməmişdən əvvəl o yaranacaq ümumi bir vəziyyət. Bu vəziyyətə gətirən səbəbləri mən əvvəlcə qeyd edeyim. Buyurun. Baxın, biz yol hərəkəti iştirakçısı olaraq, elə bir dövlət qurumu olaraq da Nəqliyyat İntellektual İdarəetmə Mərkəzi olaraq hər zaman sürücülərə müraciətimizdə nə bildiririk? Qaydalara əməl etmək. Bəli. Yollarda yol hərəkəti qaydalarından əvvəl təhlükəsizlik məsələsi gəlir və bu təhlükəsizlik məsələsi təkcə qaydalara əməl etməklə yox, hər birimizin həm də bir məsuliyyət hissinin ortaya çıxması ilə deməli özünü büruzə verir, göstərir. Bəli. Yəni fikrimizi konkretləşdirsək, biz qaydalara əməl etməmişdən əvvəl həm də bir məsuliyyət hissi ortaya qoymalıyıq. Burada biz ona görə deyirəm ki, yəni bütün sürücülər yola çıxdılarsa, birinci növbədə məsuliyyət hissini ortaya qoymalıdırlar. Təbii ki, qaydalara əməl etmək bizi yollarda qəzadan qoruyur, amma hər hansısa bir sürücünün məsuliyyətsizliyi səbəbindən də qəzalara düşə bilərik. İndi bugün konkret paytaxt yollarında baş verən qəzaları biz təhlil edəndə görürük ki, təbii ki, qəzaların əsas baş vermə səbəbi sürücülərin heç də qaydalara əməl etməməsi ilə bağlı deyil. Həm də sürücülərin, bəzi sürücülərin təbii ki, sürücülərin məsuliyyətsiz və diqqətsiz davranışı nəticəsində bu qəzalar baş verir. İndi təbii ki, biz bunu hər dəfə demişik ki, sürücülərimizin demək olar ki, çox hissəsi bilir ki, svetoforun qırmızı işığından keçmək olmaz, yüksək sürətlə nəqliyyat vasitəsini idarə etmək olmaz, təhlükəli manevrlər etmək olmaz, düzgün ara məsafəsi saxlamalıdır və s. və ilaxır. Bütün bu qaydalardan məlumatlıdırlar. Amma niyə qəzalar baş verir? Demək ki, burada diqqət və məsuliyyət öndə gəlir. Bəli. İndi burada təbii ki, baş verən qəzalardan ən çox da əziyyət çəkən hissə biz götürsək, elə bu qəzaya heç bir aidiyyəti olmayan, öz deməli qaydalara əməl edib öz yolu ilə gedən sürücülərimiz və yaxud piyadalarımız olur. Yol nəqliyyat hadisələrinin baş verən zaman bəzi vətəndaşlarımız bu qəzadan ziyansız, zərərsiz, xətasız, bəlasız deməli yan keçə bilirlər. Amma bəziləri də var ki, təbii ki, günahı olmuyor, qaydalara əməl edə ya dünyasını dəyişir, ya xəsarət alır, ya da ki, avtomobilinə zərər dəyir. Biz bu yaxınlarda həyatlarının bir addım irəli və arxaya atmaqla canını qutaran piyadaların video görüntülərini yaydıq və o qəzaların təhlil edəndə də biz görürük ki, piyadalardan biri svetoforun qırmızı işığında dayanıb, onun üçün yaşılın yanmağını gözləyir ki, təhlükəsiz şəkildə yolu keçsin. Piyadalardan biri
nizamlanmayan piyada keçidi, qaydalara əməl edib piyada keçidindən keçir. Biri də səkidə dayanıb sadəcə öz işi ilə məşğuldur. Amma nələr baş verir? Yüksək sürətlə avtomobili idarə edən bir deməli sürücü bir addım həmin o piyada geri atmasa, piyada ilə birlikdə o nəqliyyat svetoforunu, deməli piyada svetoforunu deməli vura bilər. Piyada svetoforu təbii ki, orada yararsız vəziyyətə düşdü, amma həmin o piyada bir addım geri atmaqla çevik reaksiya ilə verərək orada həmin piyadanın həyatı xilas olundu. Amma hər dəfə bu olmur axı. Və yaxud da ki, növbəti video görüntünü biz təhlil edəndə orada da həmçinin deməli piyada keçidindən gəlir, yol ayrıcını keçmə qaydasını pozan sürücülərdə qəza baş verir və son anda piyada geriyə addım ata-ata o qəzadan xilas ola bilər. Digər bir hadisədə də səkidə dayanıb deməli bir yaşlı bir şəxs səki ilə hərəkət edən, idarə etməni itirib səki ilə hərəkət edən bir sürücü deməli həmin o piyadanı vura bilərdi, amma piyada dərhal deməli çevik reaksiya verir və həmin avtomobil də deməli yolun səkidə olan maneəyə çarpılır və hər üç piyada həyatı xilas olunmuş. Amma təəssüflər olsun ki, piyadalarımız heç bir günahı olmaya qaydalara əməl edib səki ilə hərəkət edən, piyada keçidindən istifadə edən piyadalar da bəzən piyada keçidində deməli nəqliyyat vasitələri vururlar, ölüm olur, xəsarət olur, ağır bir faciəvi bir qəzalar baş verir. Burada yenə deyirəm, əsas məsələ və bizim bu cür videoları yaymaqda da məqsədimiz ondan ibarətdir ki, sürücülərimiz yollarda daha diqqətli, daha məsuliyyətli olsunlar. Biz qeyd etdiyim kimi, yol hərəkəti qaydalarına əməl etmək sürücülərimizi, piyadalarımızı qəzadan xilas edə bilir, xilas edir. Amma sürücülərimiz bu məsələyə daha məsuliyyətlə, daha diqqətlə yanaşsa, təbii ki, biz bugün yol nəqliyyat hadisələrinin baş verməsi ilə bağlı mövzunu müzakirə etmərik. Paytaxt yollarında qeydə alınan yol nəqliyyat hadisələrinin təhlili də onu deməyə əsas verir ki, əvvəlki illərlə müqayisədə indi daha çox diqqətsizlik edən deməli sürücülər bu qəzaların baş verməsinə səbəb olurlar. Təbii ki, indi bax yağışlı havadır, bir neçə gündür davam edir, qış gəlir, qarlı havalar olacaq. Amma indi baxın görün, biz kameralar vasitəsilə baxırıq ki, yenə qəzalar baş verir, yenə yolda yaranan nəqliyyat sıxlığının müddəti artır və bu hadisələrin baş verməsinin səbəbi də yenə sürücü diqqətsizliyi, sürücü məsuliyyətsizliyi olur. Ona görə də elə fürsətdən istifadə edib bu cür havalarda biz həm yol polisi dəfələrlə müraciət etdik, bildirdik. Sürücülərimiz yola çıxmazdan əvvəl deməli avtomobillərin sağlığına mütləq diqqət yetirməlidirlər. Təkərlərin vəziyyətindən tutmuş, şüşə silənlərdən tutmuş, güzgülərdən tutmuş hər bir məsələyə diqqətlə yanaşmalıdırlar. Yola çıxdılarsa, birinci növbədə hərəkət sürətini aşağı salmalıdırlar, ikinci növbədə ara məsafəsini daha çox saxlamalıdırlar, yüksək sürətlə avtomobili idarə etməməlidirlər və ən əsası da sürücülərimiz mütləq bilməlidirlər ki, yağış yağdığı zaman xüsusilə də sutkanın qaranlıq vaxtı görmə məhdudiyyəti daha da artır və ara məsafəsini daha çox saxlamaq lazımdır. Eyni zamanda da yüksək sürətlə dediyimiz kimi avtomobili idarə etməmək lazımdır. Əks təqdirdə bu cür qəzalar baş verəcək, ölüm olacaq, xəsarət alan olacaq və təəssüflər olsun ki, bu cür sürücülərin o məsuliyyətsizliyi səbəbindən də dediyimiz kimi yolda öz yolu ilə gedən piyadalarımız da zərər görəcəklər. Çox doğru deyir Ömər bəy. Doğrudan da hərdən düşünürsən ki, bu bəxt məsələsi bəzən el arasında da çox səslənir. Yəni yolda hansı təhlükəli anı yaşayırıq bəzi hallarda heç kim bundan sığortalanmayıb. Həmin an özümüz
özümüzdə sual verir ki, bizi görəsən nə xilas eləyir? Bax, o piyadanı dediniz. Doğrudan da mən də görüntülərdə bəzən görürəm ki, piyadanın çevikliyi, ani tez reaksiya verməsi, amma bunun tam əksi olaraq bəzi insanlarda, elə sürücülərdə də bu var, elə piyadalarda da həmin anda şok vəziyyətinə düşürlər. Yəni donurlar da, belə donmuş bir vəziyyətə düşürlər. Belə olan halda da görsən ki, ya həyatı, yəni bahasına başa gəlir bu, ya dünyasını dəyişir, ya hansısa bir xəsarət alır. Yəni burada önəmli olan doğrudan da təcrübədirmi, diqqətdirmi, yoxsa bəxtdirmi? Həmişə bax bu müzakirələr olur. Dinləyicilər yazırlar Ömər bəy 44-40 nömrəli abunəçi. Uğurlar arzulayıram hər kəsə. Yolda hər şey 50-50-yədir. Yəni 50% bəxtdir, məncə 50% isə təcrübədir deyir. Ən şanslı vaxtım Dərnəgüldə sürətlə gələn Kamazı görərək cəld hərəkətlə özümü orta zolağa atmağım idi. Mənim qabağımda olan maşına arxadan vuraraq qəza törətdi. Həmin o Kamaz deyir. Bax belə artıq bəxt deyil. Bu artıq daha diqqətlə yanaşma və çevik reaksiya. Daha sonra İsmail bəy yazır. Salam, axşamınız xeyir olsun. Sizin də hər vaxtınız xeyir İsmail bəy. İnsan faktoru, insan səylənkarlığı, insan biganəliyi həm özlərinə, həm də ictimaiyyətə qarşı, həm də avtomobillərinə cinsindən, yaşından asılı olmayaraq insan sükan arxasında əyləşəndə dərk etməlidir ki, hər an hər şey ola bilər. Ona görə də sükan arxasında yollarda diqqətli və yenə də diqqətli olmalıyıq. Qəzadan təcrübə, çeviklik və soyuqqanlıqla qalib gəlmişəm yazıb. Çox şükürlər, təşəkkürlər. Gözləyməsin İsmail bəy. Mənə hər zaman maraqlı o gəlib ki, baxın, bu bir zolaqda iki avtomobil hərəkət etməsi, yəni söhbət sürücüdən gedir. Sürücü görür ki, bu zolaqda bir avtomobil hərəkət edə bilər. Özün ora salmaqla, belə desək, bir zolaqda iki avtomobilin hərəkət etməsi, sonra təhlükəli manevr etməsi. Həmçinin bilir ki, yüksək sürətlə avtomobil idarə etsə qəza edə bilər. Yüksək sürətlə avtomobil idarə etməsi. Biz bura moped, motosikletləri də əlavə edə bilərik ki, xüsusilə sağdan təhlükəli manevrlərin etməsi, svetoforun qırmızı işığından keçmələri, səki ilə hərəkət etmələri, piyadalara yol verməmələri, piyadalar üçün təhlükə yaratmaları və yaxud piyadanın özünün piyada keçidindən istifadə etməməsi və bura çoxlu sayda qayda pozuntularını əlavə edə bilərik və bu qaydaları pozan yol hərəkəti iştirakçıları necə düşünə bilərlər ki, yollarda mənim bəxtim gətirsin? Yəni, mənə elə gəlir ki, biz yollarda necə davranacaqsa, özümüzü necə göstərəcəksə, nəqliyyat vasitəsini necə idarə edəcəksə, yolda olan digər sürücülərə qarşı necə münasibət göstərəcəksə, sadəcə olaraq qısa və yaxud uzun müddətdə eyni münasibəti də bizə göstərəcəklər. Eyni münasibəti də bizə. Məsəl üçün, nümunə üçün deyim ki, deyək ki, mən deməli, hərəkət etdiyim zolağı dəyişmək istəyirəm. Deyək ki, sol zolağa keçmək istəyirəm və qaydalara əməl edərək işıq cihazını yandırmışam, sola keçmək istəyirəm. Arxadan gələn nəqliyyat vasitələri, yəni sol zolaqda hərəkət edən nəqliyyat vasitələri görür ki, mən sola keçmək istəyirəm və məni görüb daha da sürətlərini artırırlar. Və burada ortaya nə çıxır? Həmin sürücü məni başa düşmür. Halbuki məni kim başa düşməlidir? Elə həmin sürücü başa düşməlidir. Çünki biz yolda sürücüyük, yol hərəkəti iştirakçıyıq və biz bir-birimizə hörmət eləməliyik. Bugün yollarımızda, indi siz də sürücüsünüz, sizcə vəziyyət necədir? Yəni çox yaxşıdır deyə bilmirəm. Çoxluq yollarda bir-birinə hörmət eləmir. Bəli. Və elə ən əsas məsələ də budur, bəli. Sual verirəm. Bir-birimizə hörmət eləmiriksə, bizim bəxtimiz yollarda niyə gətirməlidir? Yəni bilirsiniz, belə bir ifadə var, deyir, bir insana yaxşılıq edirsənsə, yəni bir gün sənin qarşına da eyni yaxşılığına çıxacaq. Yəni biz yollarda bir-birimizə hörmət etmiriksə, bir-birimizə yol vermək məsələsində hələ bir yol gəlib böyründən keçəndə bir qəzəbli şəkildə baxırıqsa və yaxud da ki nəqliyyat sıxlığı da qoy tez mən gedim çatım ünvana, sırası dərhal təhlükəli manevrlər edib hərəkət ediriksə
svetoforda onun üçün yaşıl işığı yanan piyadaya yol vermirsə və yaxud svetofor yoxdursa, piyadaya yol vermiriksə, baxırıq ki, piyada bir addım atıb keçidə dərhal deməli sürəti artırıb keçiriksə, yəni bir gün bizim də başımıza deməli bunlar gələcək. Bu etdiyimiz bəli, o bu karmadır da deyək ki, yəni eyni bu onu yaşayacağıq. Ona görə də yollarda ən vacib şərt deməli bir-birimizə hörmətlə yanaşmaq məsələsidir. Bəli. Ömər bəy, düz deyirsiniz, amma bir məsələ də var ki, ani elədiyimiz yolda qərarlar deyək ki, bizi belə deyək, həm xilas eləyə bilir, həm də məsələn digər tərəf var. Bizi riskə sala bilər. Bu da var. Yəni üzr istəyirəm, bayaq dediniz ki, bir-birimizə hörmət eləməsək. O hörmət məsələsi də digərlərinə baxırıq, izləyirik, nəzarət edirik. Qaydalar çərçivəsində bayaq dediyiniz kimi sol zolaq məsələsi. Onu ediriksə belə, yəni bəzən bu risk böyük risklərə, yəni risk eləyib eləmiş oluruq. Çünki biz bilmirik, o deyirik ki, bizi anlamır digər sürücülər. Nə dərəcədə anlaya bilirlər. İkinci bir məsələni də deyim. Maraqlı bir məqamdır ki, dostlar, yaxınlar, onlarda da mən çox eşidirəm. Hamı şikayət edir sürücülərdən. Bəs yaxşı, ay qurban olum. Yəni bu qaydanı pozan, bu deyək ki, yol mədəniyyətini deyə bayaq da mənə sual verdiniz ki, necə qiymətləndirirsiniz? Görürsünüz, rahat şəkildə deyə bilmədim də. O yollarda biz də varıq və mən baxıram ki, doğrudan da necə yalandan deyim ki, yəni həqiqətən də əsəbi olan vaxtlar olur. Çalışıram ki, maksimum səbirli davranım və yaxud da yəni elə hallar olur ki, doğrudan da nə etmək istədiyini bilmirsən qarşı tərəfin, yəni sürücü olaraq, yəni adam, yəni bəlkə deyirsən təcrübəsizdir, bilmirsən, yəni ona görə susmalı olursan. Yəni nəyə gətirmək istəyirəm? Maraqlıdır ki, hamı bax dost, yaxın görüşürük, hamı deyir, yolları da görürsüz də belə. Bəy yaxşı, bu hamı pis deyir də deyək ki, hamı negativ danışır ki, yol mədəniyyəti falan. Bəs yaxşı, onda o birisləri kimdir yaxşı? Yəni mən görmədim də ki, kimsə etiraf eləsin ki, mən yolda doğrudan da mən qaydanı pozdum, mən səhv elədim. Misal üçün deyirəm amma. Buyurun Ömər bəy, nəsə demək istəyirsiniz, sözünüzü kəsdim. Burada dediyimiz kimi də biz dövlət orqanı olaraq Nəqliyyat İntellektual Idarəetmə Mərkəzinin, Daxili İşlər Nazirliyi Nəqliyyat İntellektual Idarəetmə Mərkəzi olaraq, həmçinin yol polisi, Ümumi Daxili İşlər Nazirliyi olaraq məqsədimiz nədir? Yollarda deməli yol hərəkəti iştirakçıları təhlükəsiz şəkildə ünvana rahat çatsınlar. Bəli. İndi burada təbii ki, müxtəlif səbəblər ola bilər, amma əgər mən səhər evdən çıxıb işə gəlirəmsə, məqsədim nədir? Rahat şəkildə deməli əsəb keçirmədən, stres keçirmədən işə gəlim və yaxud çıxanda da rahat şəkildə evə gedim. Və yaxud da ki, siz və yaxud da ki, indi bizi dinləyən dinləyicilər rahat şəkildə əsəbsiz, stressiz bir ünvandan digər ünvana gedə bilirlərmi? İnandırım ki, sizi çoxluq gedə bilmir. Yaxşı, bunun səbəbi nədir? Bunun səbəbi yenə bizim deməli yollarda bizlə bir yerdə hərəkət edən əksər sürücülərdir. İndi burada yəni deməyimin məqsədi ondan ibarətdir ki, biz nə qədər maarifləndirici işləri görək, müraciətlər edək, tədbirlər keçirək, sürücülərlə profilaktik söhbətlər keçirilsin, sürücülər cərimələnsin. Amma sürücülərin düşüncə tərzi dəyişməyəcəksə, deməli real nəticələr əldə olunmayacaq. Yəni çox doğru. Baxın, biz nə deyirik? Biz deyirik ki, qaydalara əməl etmək lazımdır. Hansı qaydalardır? Təbii ki, sürücülər çox yaxşı bilir hansı qaydalardır. Qaydalara əməl edənlər deməli yaxşı, bu qaydalara əməl edilirsə qəzalar necə baş verir? Bəli. Təbii ki, daha çox biz, yəni mən bunu deməliyəm ki, biz əvvəlki illərin müqayisəsini aparsaq, yəqin ki, dinləyicilərimiz də siz də mənlə razılaşarsınız ki, əvvəlki illərə nisbətən deməli qaydalara əməl edən, yollarda bir-birinə yəni hörmət edən sürücülərin sayı artır. Amma heç də az deyil hazırki vəziyyətdə. Mən bu məsələdən çıxış yolunu onda görürəm ki, bizdə nə qədər ki yollarda mən tez gedim düşüncəsi ilə məsələyə yanaşan sürücülər olacaqsa,
bu məsələ həll olunmayacaq. Yəni həmin sürücülər, mən üzr istəyirəm ifadəmə görə, həmin sürücülər bilsinlər ki, etdikləri bu digər sürücülərə yaratdıqları o təhlükəli vəziyyət, bir-birinə yol verməmək, bir-birindən demək qəza şəraiti yaratmaq, svetoforun qırmızı işığından keçmək təkcə qayda pozuntusu deyil. Həm də mənə elə gəlir ki, bu həm də bir deməli bir mədəniyyət göstəricisidir. Yəni hər bir sürücü yolda digər sürücülərə yanaşmasında bir mədəniyyəti olmalıdır. Ömər bəy, səsli mesajlarla davam edək. Deməli, birinci səsli mesaj buyursun dinləyicimiz. Salam, axşamınız xeyir. Mövzu həqiqətən maraqlı mövzudur. Buyurun. Bəxt ən çox insanda mənə elə gəlir ki, yolda olanda yağışlı, qarlı havalarda gətirir ki, hansı ki qəzadan qaçırsan deyirsən, həqiqətən bəxtim gətirdi burada. Çox hadisələr elə baş verib, hansı ki maşının üzərinə gəlir, sürüşə, yəni edəcəyin bir şey yoxdur sənin. 1 metr qalmış, 50 santı qalmış, bir də görürsən maşın dayandı. Onda deyirsən, bəxtim gətirdi. Bir də sizdən xahiş edeyim, mövzudan kənar olsa da çox xahiş edeyim, səsləndirin. Bu avtomobil yolları, dövlət yol polisi nəzarət eləsin. Bu Bakının qəsəbələri var, hansı ki fərq etmir, Bakının bir çox yerlərində elədir, yəqin sürücülər də təsdiqləyərlər. Avtobus dayanacaqları piyada keçidinə heç 1 metr də ara məsafəsi yoxdur. Avtobus birbaşa piyada keçidinin üzərində saxlayır. Arxadan gələn avtomobil bilmir ki, həmin avtobus orada sərnişin düşürür, mindirir, ya sərnişinə yol verir ki, piyada keçidindən keçsin. Yəni, istər-istəməz piyada keçidi olduğuna görə adam sürətini azaldır, saxlayır. Amma bir də görürsən ki, ümumiyyətlə, yəni avtobus orada elə belə dayanıb. Sadəcə onların qrafik intervalı var da, o intervala görə dayanıb. Zəhmət olmasa buna nəzarət edən qurum kimsə buna diqqət eləsin. Piyada keçidini ən azından bir balaca uzaqda eləsin ki, yəni avtobus dayananda belə piyadanın keçib keçmədiyini sürücülər görsün. Bəli. Təşəkkür edirəm, yorulmayasınız. Biz də təşəkkür edirik. Buyurun Ömər bəy. Buna nəzarət edən qurum Yerüstü Nəqliyyat Agentliyidir. Mən təklif eləyərdim ki, elə dinləyicimiz həmin ərazilərlə bağlı deməli bir foto çəksin, məlumat kimi qurumun aynanın həm sosial şəbəkə hesabına, həm də qaynar xəttinə məlumat verə bilər ki, belə bir problem var, biz əziyyət çəkirik, qəza şəraiti yaranır və yəqin ki, özünüz də görmüsünüz, artıq paytaxtın demək olar ki, əksər yollarında yeni dayanacaqlar quraşdırılır və dayanacaqların yerləri dəyişdirilir. Yəni, bu problem varsa, qurum tərəfindən də o problem həll edilə bilər. Daha bir dinləyicimiz yazıb ki, 0003 nömrəli abunəçi, axşamınız xeyir, hər vaxtınız xeyir. İlk əvvəl deyim ki, Allah bütün sürücüləri qorusun. Lakin sizin dediyiniz bəhs deməli söhbətinə uyğun olaraq öz fikrimi bildirmək istəyirəm ki, avtoqəzaya qarşı peşəkarlıq yoxdursa, bəxt də yoxdur yazıb. Daha bir səsli mesajı isə Emin bəy göndərib, buyursun. Salam, axşamınız xeyir olsun. Bağlı bir fikrimi bildirmək istəyirəm. Bu yaxınlarda Bakı dairəvi yolu ilə yolun sağ tərəfi ilə Sumqayıt istiqamətində hərəkət edərkən Qaz 3110 markalı nəqliyyat vasitəsi, baxmayaraq ki, baş yol, yəni maşınların daha çox, avtomobillərin daha çox sürətli hərəkət etdiyi yolda geriyə doğru hərəkət edirdi və belə deyək ki, mənim sol tərəfimin boş olmağı, avtomobilin olmamağı bəlkə də mənim həyatımı ölümdən qurtardı. Yəni, həmən sürücü əgər bu səsi eşidirsə, bundan diqqətli olmasını xahiş edirəm. Bəlkə də mənim yerimdə başqa bir adam olsaydı, çoxdan yol nəqliyyat hadisəsi baş vermişdi. Təşəkkür edirik. Çox sağ olun. Belə bir hadisəni, başına gələn hadisəni söylədi Emin bəy. Minnətdarıq sizə. Buyurun Ömər bəy. Son nəticə olaraq ümumiyyətlə, bəli, nəticə olaraq sürücülərimiz içi biz qarışıq yollarda bəxtimizə, şansımıza güvənməməliyik, qaydalara əməl etməliyik. Eyni zamanda piyadalara qarşı xüsusi həssaslıqla yanaşmalıyıq. Baxın, bayaq bizim sosial şəbəkə hesabımıza bir vətəndaş müraciət edib ki, Heydər Əliyev mərkəzinin yaxınlığında dayanacaqda dayanmışıq, yer sudur, filan deməli dövlət qeydiyyat nişanlı avtomobil sürətlə gəldi. Mən niyə deməli yağış suyu içməliyəm? Üstün başım niyə bu çirkab suyu ilə dolmalıdır?
adi bir sürücünün mədəniyyətsizliyi, məsuliyyətsizliyi bu problemi yaranmasına. Təbii ki, indi həmin sürücü fikirləşir ki, sürdüm, çıxdım, getdim, yəni heç bir şey olmayacaq, amma kameralar var, həmin sürücü barəsində də tədbirlər görüləcək. Amma istənilən halda yağışlı havadır. Xüsusilə də piyadalara qarşı diqqətlə yanaşmaq lazımdır. Yollarda, müxtəlif yollarda gölməsələr yarana bilər. Piyadalar hərəkət edə bilər. Dayanacaqlardan keçərkən, dayanacaqların qarşısına keçərkən sürət azaltmaq lazımdır. Piyadanı başa düşmək lazımdır və ümumilikdə götürdükdə o qəzalar zamanı canını qutaran piyada və yaxud sürücünün ani bir saniyə ərzində verdiyi qərardır. Heç onun özündən də asılı olmayan bir qərardır. Biz bunu deməli bəxt və şansla əlaqələndirməli deyilik. Yolda birimizə hörmətlə yanaşmalıyıq, diqqətli olmalıyıq və yol hərəkəti qaydalarına da əməl etməliyik. Biz bunu boş yerə demirik. Bu yol hərəkəti qaydalarına əməl edilsə, yollarda diqqətli və məsuliyyətli olsaq, sağ-salamat, rahat şəkildə də ünvana deməli çata biləcək. Hörmətli dinləyicilər, bugün biz həm təhlükəsizlikdən, həm də yolda rastlaşdığımız gözlənilməz anlardan danışdıq. Bəxt məsələsini də bura şamil edik, amma belə bir nəticəyə doğrudan da gəldik ki, bəxt məsələsi burada o qədər də böyük rol oynamır. Yəni bizim çevikliyimiz burada önəmlidir, intuisiyamız, bax bu məsələ hiss etmə qabiliyyətimiz önəmlidir. Bu da hardasa müəyyən təcrübələrdən də irəli gəlir. İş prosesində də belədir də. Əvvəl nəyisə öyrənirsən, öyrənmək istəyirsən, öyrənməyə çalışırsan, yavaş-yavaş artıq o işə alışırsan. Artıq o iş sənin olur. Yol da belədir. Doğrudan da təcrübəsizlərdən də çox rica edərik ki, bax xüsusən də belə yağışlı və təhlükənin daha çox olduğu havalarda elə avtomobil qarajda olsa, yəni daha yaxşı olar, sizin üçün daha faydalı olar. İstənilən halda yenə də hər birinizə uğurlar arzulayırıq, hörmətli dinləyicilərimiz, amma əslində sağollaşmalıydı, amma daha bir dinləyicimizin səsli mesajı var, Ömər bəy. Onun səsini də eşitdirək. Bu dəfə Cəmil bəy bizə səs göndərib, buyursun. Salam, axşamınız xeyir olsun. Çox sağ olun. Bir məsələyə toxunmaq istirdim. Məndən qabaqki qardaş da onu vurğuladı. İnşaatçılar prospekti ilə gələndə Bakıxanov küçəsinə döngədə, yəni piyada keçidini çox pis yerdə qoyublar. Yəni orası sağa həmişə yaşıldır Bakıxanov küçəsinə dönmək üçün. Yəni dönürsən bir də görsən ki, yəni döndüyün yerdə piyada yolun ortasındadır. Yəni onu da gərək nəzərə alsınlar. Biraz körpüyə tərəf çəksinlər o piyada keçidini. Çox sağ olun, minnətdarım. Siz də sağ olun, təşəkkür edir. Avto FM radiosu olaraq bu məsələni də elə nəzarətdə saxlayaraq, amma belə görünür ki, Ömər bəy aynadan hər hansı bir nümayəndə də bizim studiyamıza mütləq gəlməlidir. Piyada keçidləri ola bilər, piyada zolaqları ola bilər. Qanun da deyir ki, dönən zaman piyada keçidindən istifadə edən piyadaya yol vermək lazımdır. Burada əsas məsələ nədən ibarətdir? Sadəcə olaraq diqqət, fikir yolda olmalıdır. Dönən zamanda piyada keçidinin olduğunu bildirən nişana fikir vermək lazımdır. Çox güman ki, keçidin bildirən nişan olmalıdır, yoxdursa olmalıdır. Amma istənilən halda bizdən nə tələb olunur? Diqqətli olmaq, piyada keçidinin deməli dönən zamanda piyadaya yol vermək lazımdır. Təşəkkür edirik. Çox sağ olun Ömər bəy. Bir daha xatırladıram ki, Daxili İşlər Nazirliyi Nəqliyyat İntellektual İdarəetmə Mərkəzinin mətbuat katibi Ömər Xıdırovla bugün yollarda bizi nə qoruyur, hansı təhlükələrdən özümüzü gözləməliyik və bəxt burada nə dərəcə rol oynayır mövzusunu müzakirə etdik.